Salam əziz izləyicilərim, xoş gördük sizi Xatirənin mətbəxində. Mən bugün piraşka hazırlayıram. Bilirsiniz ki, qışda piraşkinin ən yeməli vaxtıdır. Ona görə də tez-tez hazırlanır. Mən də bugün piraşka hazırlayırdım. Dedim sizlə bölüşüm. Xəmiri eləyirəm, elə bil 1 kilo un. 1 xörək qaşığı, 2 xörək qaşığı yəni əlavə eləyə bilərsiniz. Əgər tez bişirmək istəyirsiniz, tez bozar. 1 çay qaşığı, 1 kilo una 1 çay qaşığı xörək qaşığı maya. Reseptin dəqiqliyinə yazacağım. Yağ, xəmirinə qəşəng dur yağ əlavə edirəm, yumurta, duz, maya. Xəmiri qəşəng yoğururam. Yumşaq xəmir yoğururam. İkinci dəfə yenə də yoğuracam xəmiri, 2 dəfə acıdacam. Onda piraşki çox gözəl olur, ləzzətli olur, belə yüngül olur. Soğanı da doğrayıram, 2-3 dənə soğan doğrayıram qəşəng. Ona da duru yağ əlavə eləyirəm. Duzunu vururam. Sonra kartofu əzəndə yenə hökmən mən soğanı qovuranda duz vururam. Onda soğan tez bişir, tez qovrulur. Soğanı da qovurdum qəşəng, kartofu da qaynatdım, bişdi. Qabığını soyub qaynadıram. İstiot, qara istiot qəşəng əlavə eləyirəm. Biz qara istiotu biraz çox vururuq, piraşkidə dadlı olur. Soğan dağı da vurdum. Qəşəng kartoşkanı əzirəm, tamam. İçində düyünləri qalmır. Xəmirimi də bir dəfə də elə yoğurdum. İkinci dəfə belə yana acıdı. Yüngül, yumşaq, puf-puf xəmir alındı. Mənim xəmirlərim hər şeydə bilirsiniz, əgər mənə baxanlar hamı bilir ki, mən necə xəmiri xoşlayıram çox yoğurmağı. Şirniyyatda da, piraşkidə də, ondan süt çörəkdə, adi çörək bişirirəm. Onda yenə də xəmiri çox yoğuranda, kündüyə qoyanda yaxşı alınır, nəyə bişirsin. Yüngül olur, gülləmir. Qəşəng olur da, yəni acıtmalı xəmiri hökmanda çox yoğurmalısan, hər nə bişirsən. Kartofu kündələrə doğrayıram. Kartofunu da qoyub bükürəm. Demək olar ki, piraşki bişirməyi hamı bilir. Amma yenə də çəkəndə fikir olsun, eləyirəm. Təzə gəlinlərimiz, ondan qızlarımız, yəni ki, bilməyənlər YouTube kanalına baxır, öyrənir. Qoy olsun YouTube kanalında mən cürbəcür içlikli eləmişəm. Ətlə kartofu qarışdırıb eləmişəm. Tək kartofla eləmişəm. Adam var soğansız tək kartof istəyir. Onu kərə yağı ilə tək kartof eləyirsən, nazik xəmir eləyirsən. O da başqa cür piraşki olur. Yəni cürbəcür piraşkilər bişirmək olur. Qəşəng kartofunu da qoyandan sonra biraz da kündüyə düşdü. Yağı, duru yağı qızdırıram möhkəm. Ondan sonra piraşkiləri əlavə eləyirəm qazana. Mənim qəşəng qədimi tökmə qazanım var. Mən piraşkiləri həmişə onda bişirirəm. Qəşəng piraşkilərim qızardı. Görürsünüz nə göyçək, nə ləzzətli, nə xəmirli olmur. Qəşəng o puf-puf qalxır qəşəng. Baxanda deyirsən ki, bəlkə xəmir olar içərisi, qətiyyən xəmir olmur. Çünki qalın tavada bişirirəm onu. Rahat yağın içində bişir, nə xəmir olmur. Yüngül, qəşəng, ləzzətli piraşkilər olur. Qışda yəni həftədə heç olmasa bir dəfə, 2 dəfə piraşki bişirməyin yeri var. Ləzzət verir. Siz də inşallah bişirərsiniz. Sağ olun, sağlıqla qalın.